Salam Ürək. Aleyk salam. Özünüzü təqdim edin. Mən Həmidov Rəvan Lətifoğlu, 1989-cu Füzuli rayonunda anadan olmuşam. Həmidov Rəvan Lətifoğlu. Lətifoğlu. Rəvan. Bax, bu Tərtər cinayəti ilə, Tərtər faciəsi ilə bağlı olaraq sənə də deyəcəklər var. Bəli, deyəcəklər. Sən də zərər çəkənlərdən birisən. Tələsmədən, sərbəst, həyəcanlanmadan arxa-arxıya başda danışmağa. Nə var, hansı hərbistədə olmuşsan, harada xidmət eləmişsən, necə olmuşsan aparıblar, aparandan sonra hansı hadisələr baş veribdi, sənlə bağlı olaraq hansı işgəncə hərəkətlər törədilibdi, ardıcılıqla sakit buyur. Söz sənlə, danış. Mən 2014-cü ilin fevral ayında bu manga komandir kursuna getdim. Fevral ayının son günündə. Manga komandir kursuna getdim. 2014-cü ilin aprelin 20-sindən 157 nömrəli hərbi hissədə manga komandir kimi işləməyə başladım. 2 ay orada briqadanın özündə oldum. 2 aydan sonra məni iyun ayının silahlı qüvvələr günü, məni qaldırdılar 26-sı. Məni qaldırdılar posta. Posta başladım xidmətimi davam etdirməyə. 2016-cı ildə aprel döyüşləri oldu. Aprel döyüşlərində getdik, iştirak elədik. Qabaq, irəlidə döyüşdük. Aprel döyüşlərində iştirak elədik. Bəli. Aprel döyüşlərində iştirak elədik. Sonra onun üzərindən bir il ötdü. Bir il. May ayının 8-dən 9-una kesən gecə idi. 2017-ci ilə may ayının birinci gündən elə bir ikinci günə keçirdi. Kesən gecə. Yox, əvvəlcə may ayının 8-ci günü Leytan Mancunov Əsəd var idi, bizdə Şükür oğlu, mənim tam komandirim. O, Braxışa getmişdi. Bizdə təzə zampayı gəlmişdi. Mancunov Əsəd. Mancunov Əsəd Şükür oğlu. Aha, Qazaxdandır. Qazaxlı, bəli. O, getmişdi Braxışa. Kapitan Həsənov var idi, yeni zampayı gəlmişdi bizə. Ondan izazı aldı. Mən hərbisə komandirim kimi. Vüsal Ələskərov, hərbisə komandir, polkovnik reytindən Vüsal Ələskərov. 157 deməli komandir. Bəli. Mancınov Əsəd bıraxılışı getdi. Həftədə bizə də korpus komandirinin əmrindən bir gün bıraxılış verirdilər bizə. Bu da 3-4 həftədə bıraxışı getmirdi, toy olası idi. Ona görə eləmişdik ki, mən 3-4 həftə getməyəcəm, bir dənə toy var, toya gedəcəm. Gənizdə toy olası idi, ona gedəsi idi, ora gedəsi idi. Əsəd də kapitan Həsənova zəng elədi, ondan icazə aldı mənim yanımda. Bunun üzərindən 1-2 saat keçdi. Bizə də təzə bir dənə Pərviz Pirməmmədovdan sonra təzə bir dənə tavır komandir gəlmişdi. Haciyev, Ruslan. Bununla bərabər posta gəldilər. İkisi qatçı tam komandirinin post başı. Sən başqanı nə idi yəni, sən hərbi? İki savuş Həmidov. Onu deyirsiniz. Çəkici yox. Yəni, hərbi işin nə idi sənin? Manga komandir idim. Bilən, nə işə baxırdı siz posta yəni? Posta mənim 7 əsgərim var idi. Piyada qoşunuydu, yoxsa necə siz, hansı? Yox, müdafiə idi də. Posta durub müdafiə edirik. Aha, quru qoşunlarda. Hə, 7 əsgərim olur mənim. Bir, mən oluram. Gəldilər posta. Kim-kim gəldi? Rus. Tabor komandiri Ruslan Haciyevindən böyük. Təzə tabor komandiri Ruslan Haciyev. Hə, polkovnik leytenant Ruslan Haciyev, bir də kapitan Həsənov. Bizə yeni təyin edilmiş zampayı. Adı nə idi? Necə? Adı nə idi Həsənov? Adı yadımdan çıxıb, o tədə gəlmişdi, heç adın yanı yadımda qalmış. Deməli, may ayının 8-2017-ci il tə. Bəli, bunlar gəldilər ki, posta. Qatilə leytenant Mancunov Əsəd Şükürovlu hanı. Mən dedim ki, yox da, bəs sizdən icazə aldı, getdi şeyə. Mənim getdi toya, Gəncəyə toya getdi, Buraxışa getdi. Dedi, yox, məndən icazə almayıbdı. Dedim, ola bilməz, mənim yanımda zəng elədi, sizdən icazə aldı, sizin nömrənizə zəng elədi, sizdən icazə aldı. Xeyr, mənə zəng eləməyib, o bölüyün zampaliti, kapitan Həsənov. Mənə zəng eləməyib, nə. Bu şey də götürdü, polkovnik leytinand, Haciyev Ruslan da götürdü telefonu, briqad komandirinə yığdı ki, bu münasib postunda bir dənə tam komandiri var, leytinant var, erməni işləyir. Misal, Ələsgərov da dedi ki, polkovnik leytinant. O gələn kimi göndər mənim yanıma. Bununla getdi postdan. Leytan Mancunov gələn kimi dedim ki,
Vüsal Ələsgərov deyə gəlsin mənim yanıma briqada komandı. Gələn kimi getdi Vüsal Ələsgərov, yox, getmədi Ruslan, Haziyev Ruslan gel. Tabor komandı getmədi, orada gözlədilər. Leytan Mancanov gəldi, Leytan Mancanov. Bunlar göndərir ki, get briqadiya, səni gözləyir hərbisə komandı. Leytan Mancanov getdi ora, gedəndən sonra Haziyev Ruslan mənə dedi ki, sən özün burada tək qal, sən belə yaxşı maxıysan, belə yaxşı maxıysan, 5-6 gün Leytan Mancanov olmayacaq, özün təkcə qal burada. Posta dedim, heç bir problem yoxdur. Çox vaxt tək xidmət eləmişəm, bir şey olası deyil. Ondan sonra Babayev, baş leytinant Babayev var idi. Səhv eləmirəmsə Minbatdan. Onu göndərdilər mənim yanıma, o gəldi məndən bərabər xidmət aparmağa. Gecə idi, gecə saat 1-2 radələri olardı. Ay 8-dən 9-a keçən. Bizdə qərargah rəisi var idi, Mayor Muradxanlı Mobil. Qərargah rəisi Muradxanlı? Bəli, Mayor Muradxanlı Mobil. Mənə zəng elədi ki, bəs Həmidov, yerində səmimi? Dedim, bəli, yerindəyəm. Leytan Mancanovun telefonunun yerini sən bilirsən. Eşitdim, özü elə deyibdi orada. Dedim, hə, bilirəm, buradadır. Dedi, eşinə, gözdə orada gəlib götürməyə. Dedim, heç problem yoxdur. Gəldilər, vaxtı gətir telefonu, gətirdim, bir dənə Uralla gəldilər. Ural maşından, gəldilər posta. Mən də telefonu götürdüm əlimə. Dedim, bu dedi, öz telefonu da götür, özün də minməlisən maşına. Bir yerdə apar, briqadiya verəsin, telefonları sən qaydasın. Dedim, ey. Bindim mən Uralın arxa tərəfində bindim. Apardılar bizi bu borsunlu yolu ilə getdik hərbisiyyə. Tərtənin borsunlu. Hə, tərtənin borsunlu yolu. Sən təmindirdə? Bəli, bəli, arxada tək idim. Apardılar məni ora. Apardılar, mən də əllərimdə tək. Dedi, saxladılar briqadan qabağında. Dedi, get briqadan MVM-dən ver içəri. Gedəndən qabağıma bir dənə qara maskalı kim idisə çıxdı qara maskalı. Hə. Dedi, sən kimsən, deyim, telefonları gətirmişəm. Əlini uzat telefonu, deyək, gəl içəri. Gedən kimi içəriyə, mən də bunların gedirəm içəri. Elə bildim, ştabaza da verəcəm telefonu. Arxa ayağımdan təpik vurdular, qolumu da vurdular, məni yıxdılar. Yerə başımız adı bağladılar, əllərimi arxadan bağladılar, apardılar, atdılar ştabda bir otağa. Bu hansı ştabda, yəni hərbistənin? Hərbistənin ştabında bir otağa. Qərargahında, qərargahında bir otağa. 157-nin qərargahında. Hərbistə komandinin onu bildiyim otağından 1-2 il, 1-2 otaq yaxındadır. Mən atdılar ora, 1-2 təhbik, 2-3 təhbik. Mənə bölümdən zaddan əzlaf, nə bilim, oğraş, sənin erməni işləyibsən, nə bilim, nə... Mən də bunların, mənə dediyi eyni sözləri mən də özlərinə xitab elədim. Bunlar məni döydü, bir nəfər idi. Əlim, qolum bağlı məni döydü, bir də baxdım Leytan Mancanovun səsi içəri gəlir, bir də bizim kapitan var idi, köhnə zampayt var idi. Səxavət. Əlver deyib səxavət. Bu da içəridədir, bu da işkəncə görür. Nə səslər gəlir? Vurur hamımızı, bağırdır bölümümüzdən təbii nəmlə. Bir dənə səsindən tanıdım, bu kəşfiyyat bölüyündə Qarayev var idi. Briqadanın kəşfiyyat bölüyündə Qarayev var idi. O, hətta onun bir dənə qardaş, nə bilim, dost kimi gəzdi, yedi, işdi, ayrı getməyən bir dənə uşaq var idi. Hüseynzadə Elnur, o erməni tərəfə keçmişdi. Həmin o uşaq. Bizə işkəncə verəndə elə onların bir tayıb da, bizə orada bu işkəncə verir, bu ölümə təbii, nə bilim, bizi belə telefonu şifrəsiniz alını açdı, sən erməyinlə yansın, dedim, ola bilməz, mən ömür boyu erməyinlə danışmaram, sən nə danışsan, mən sənə kimdə bir şərəf istəyirəm, yenə vurdular, səhərə qədər bizi orada verirlər, səhərə yaxın idi, bizim hamımızı qaldırdılar ayağa, apardılar, bir dənə Urala doldurdular, Urala doldurdular, bizi apardılar Cəmilli adlanan yerə. Oradan. Cəmildə düşən kimi saxladı maşını Polkovnik Leytanov Rüstamov. Onu da səsindən tanıdım. Dedi, onu düşürdün aşağı. Briqadanın yurisi idi. Polkovnik Rüstamov. Adı nə idi? Rüstamov adı yadından çıxıb. Dedi, yendirin, görüm onu aşağı. Sən erməni işləyibsən, nə ağzının üstündən bir kişirlə, nə
belə şərəfsiz, nə şərəfsiz dedim sizin özünüzsünüz, nə yenə mənə döydü, elədi. Bu döyə, döyə hərbi səhər komandiri Ruslan, yox, Vüsal Ələsgərov gəldi. Bu da bir iki söz, buna da cavab qaytardım, bu da nə ağzımızda, ağzımın zadın qanı bir oldu. Sonra iki dənə əsgəri elədilər ki, məni qolumdan tutdurdular ki, apar bu ağzın qanı zalıyorsun. Mənim də gözüm görmür. Əsgərlər apardı məni. Gözümü niyə görmür ki? Gözümüzü bağlayıblar. Hə, bizi apardılar, apardı orada ayaq yoluna. Əsgərlər kömək elədi, gözümüzü adaşdılar orada, sağ olsunlar. Məni tanıdılar əsgərlər. Brigadiya gedib eləyəndə həmişə onlara siqaret zad verirdim o əsgərlərə də. İndi hansı əsgər olur olsun. Bunlar da o vaxtdan məni tanıyıblar. Hə. Mənim gözümüzü adaşdılar, nə bilim. Belə ayaq yoluna girdim, çıxdım, əl özümüzü adı yudum, elədim. Xəlvətçənə demişdilər su vermə, bu əsgərlər mənə su zad verdi, elədi. Yəni bir də qolumuzu adı bağladılar, həmin yeri gətirdilər. Gətirəndə yenə Vüsal Ələsgərov yenə məni döydü, sonra... Nə yer idi ki o yer? Hə? Vüsal Ələsgərov hərbisi komandirimiz idi. Bilə, o nə yer, o yer nə yer idi? Ora cəmilli idi, belə cəmillidə siz necə, o biri... Getdi ora, o biri uşaqlarımız da ora aparmışdılar, o biri manga komandiri yoldaşlarımız. Hamısını işkəncə görənləri? Bəli, bəli, işkəncə görənləri, hamısını aparmışdılar ora. Nə qədər adam olardı? Nə onu da deyəcəm. Aha. Hə, getdik, belə... Ural saxlayıbdı, gətdilər hamısını biz Urala doldurdular. Onu biləm. Urala doldurdular. Mənə də götürdülər yerdən elə bil Semet Suvala kimi, tulladılar Uralın içinə, elə vəziyyətdə briqada komandiri tapşırdı ki, bu gedə-gedə bunu apara-apara. Bunu elə döyürsünüz ki, əmələ gəlməsin bu adam. Bu adam mənə cavab qaytarır. Mən nə deyirəm, mənə qayıt deyir. Mənim üzümə gedə-gedə kəşfiyyatın maxilləri idi yerin içində, bu Uralın içində. Bir də yerləri nə qədər adam vardı, Zeynalov Şəhriyar idi, nə bilim. Bizim bölükdən nə qədər adam var idi, hamısını yığmışdılar onun içinə. Bizim bölük, başqa bölüklərdən nə qədər. Hə, hamımızda... Şəhriyə hansı şəhriyə? O Kürt balası şəhriyə. Bəli, Kürt şəhriyə, Zeynalov şəhriyə. Bəli, Zeynalov şəhriyə idi, onlarda Xıdrov var idi, Əliyev Fərahim var idi. Sonra çox var idi, yadıma saldıqca hamısını deyəcəm. Aha, bəli. Hə. Bizim hamımızı yığdılar Uralın içinə. Üst-üstə ataraq, nə bilim. O qədər adamı nətər yığdılar onun içinə. Yığdılar onun içinə, apardılar, dedilər, apardılar bizi. Maşında da məni döyə-döyə burdan 708 briqada qədər. Hələ birinci bilmirdik 708 briqada. Getdik, çatdıq ora. Söldən başından bizi düşürdülər bu Uraldan. Bir bağırma gəlir içərdən, bir bağırtılar gəlir. Adam vahimiyyə düşür istər-istəməz. İstəyirsən ki, nəyəm bir yolunu çıxarıb, tapıb özünü öldürəsən də o vahimənin səsini eşitir. Yəni bizim əlimiz bağlı, qolumuz bağlı, bizi aparırlar, bir-bir küçüldüb aparırlar içəri, aparırlar içəri, aparanda da bir-bir gözümüzü açdılar. Mənim gözümü açdılar, üç nəfər meydə uzadırlar, öldürürlər işkəncə verə-verə. Dedi, bax, danışmasan, boyun almasan bunlar kimi olasın, öldürəcək hamınızı. Danışan canı qutaracaq, danışmasan işkəncə verə-verə, bax, bunlar kimi meydin olacaq burada. Nə vəziyyətdə Ölmüşdülər, cansız bədənləri idi, lümbələmlüdür. Bizə də göstərdilər ki, belə bədəndə da... Xəsarət var idi, da? Bəli, bəli, çox-çox xəsarət var idi. Bədəndə salamat yeri yox idi. Elə vəziyyətdə ölmüşdü. Apardılar bizi, başladılar 2-2, 3-3 otağa saldılar, işkəncə verirlər bizi. Hamımızı oturduqlar orada. Bizim yanımızda, nə bilim, 3 nəfər bir yerdə işkəncə verir, 3 nəfər bir yerdə bağırdılar. Asırlar turnikdan. Belə-belə, hamı gelirlər, adam istəyir ki, bağırmaları eşitirəm, məsəl üçün də, indi məndən qabaq kimlərsə salırlar içəri. Bağırtılarını eşitirəm, istəyirəm ki, aparsınlar, ya qaçım özümü öldürüm, ya da birinci Allah eləsin mənə aparsınlar, işkəncə versinlər ki. Yəni, bu qədər vahim məni görəndən sonra adam ürək partı görürlər, nə xəsarət alır, bilmirəm, nə nətər olar da, istəyirəm ki, birinci, tez öləm canım qutara da, bu boyda bağırtını Eşitim. O bağırtılan zərbdən nə qədər təhminən adam olardı, yəni o səslərdən nə qədər? Hələ birinci biz gedəndə adam o qədər çox da öldü. Harca bir 60 nəfər zad bizlə bərabər. Hələ biz əvvəl getmişdə, ayın 8-ci günü zadı təzə ora istifadəyə verilibdir, onda 60 nəfər zad.
Elə bil, başqa briqadalardan da yığınlar, hamını gətirirlər bura. İşgəncə yeri kimi ətərdə istifadə edirlər. Hə. Hə. Bağırtılardan baxıram ki, belə 60 nəfər zadılar, apardılar bir-bir bizi, deyə, bağışladılar. Rezil şlak var, onunla döyməyə, rezil şlakla. Sonra tok verirdilər adama. Tok zad verirdilər. 2-3 dəfə huşumu itirdim mən, nə bilim, orada yıxıldım yerə. Hə, orada yıxıldım yerə 2-3 dəfə. Huşumu itirdim. Nə bilim, təsəvvür eləyə bilmirəm, da danışa bilmirəm yanı. Açıq danış, nə olubdu qardaş, burada artıq şey yoxdur. Parmağımızı şeylə, su istəyirdik, dedik su, su vermirdilər. Gətirirdilər su istəyən adama, bir sənə tək qorxurduq ki, şey, su istəyəndə gəlirlər. Gətirirdilər putulkanı, ağzımıza soxurdular belə, basırdılar beləcə putulkanı gəlirdilər. Ciyərimiz zad elə bil, partidir də, yalnız deyirdik su istəyən, deyirdik hə, gətirdi ağzını aç, ağzımızı açırdıq putulkanı belə basırdı ağzımıza, suyu beləcənə belə vururdu adamın orqanını, adam boğulurdu, hə, bir də çıxardırdı, yəni şey, onun dərdindən su da istəyə bilmirdi, yüce. Su istəməyə, yəni yerimiz yoxdu, da istəmirdik, bilirdik ki, işgəncə verəcəklər, suyu zadı verməyəcəklər, ancaq boğacaqlar bizi suyla. Apardılar, boş qancısa başımızı salırdılar, danış, yəni işgəncə növlərindən, sonra kravatası da bağlayırdılar, o qədər əllərimizə qol, nə bilim, cinsi orqanımıza şey, tok verirdilər, qolumuza tok, əlimizə tok, yəni gelirlər, bağlayırdılar, bizə başladılar tok verməyə. O qədər tok vermişlər, o qədər nəminə, bir-iki dəfə özümdən getdim, apardılar məni şey, qospitala, qospitalda, qospital deyilən bir yer deyirlər, orada da nəyə bir dənə otaqdır, eşim yoxdur, bir-iki dənə mesestra. Onlar da adamı döyə-döyə gelirlər. Mesestra var. Hə. Onlar niyə? Şey, mesestra deyəndə, yəni oğlan şeylərdi, sanitarlar, onlar da, şey, hə, onlar da adamı döyə-döyə, onlara çatırdılar ki, vətən xaindir bunlar. Bunlar təsdiqlənibdir, vətən xaindir. Onlar da bizi başlayırlar döyə-döyə, nə bilim, bu da sistem zadı qoşulur. Ailən kimi bir də gətirirlər həmin yerə, davay, boynuna al, nə bilim, sana tam komandin erməni işləyib, bölük komandin erməni işləyib. Belə-belə, yerim yoxdur, nə ola bilməzdir, nə eləcək. Başlayırlar işgəncə verməyə, bir də həmin vəziyyət, bir də aparırlar mənim hospitala, şeyə, o dedikləri yerə. Orada biraz çeviriyən kimi deyək ki, gedəsən, gedəcək müstəntiqin yanında deyəsən ki, hə, işləyibdir, mənim yanında olub. Bizdən də qabaq, birinci bizim bölükdən aparıqlar tam komandiri var imiş, bir dənə tam komandiri Verdiyev Muğam, leytinant. Onu aparıqlar, onu o qədər işləyən... Verdiyev nə? Muğam, Muğam. Bilmirəm, təzə gəlmişdi, o da leytinant kursuna təzə gəlmişdi. Onun oldu. Onu aparıqlar birinci şeyə, nəni danışdırmağa. Danışanda o, hə, deyirlər ki, sən əskər apar verməniyə satırsan, nəmin, o qədər işgəncə verirlər ki, bu axırda deyir ki, hə, aparmışam, da ölümüzül vəziyyətdə neçə dəfələrdim ki, elbdir, deyib, aparmışam. Aparıb satmışam, bə, pulunu almışam, deyib, pulunu edirsən, davay, ad ver. Deyib, pulunu aparmışam, bölük komandiri, Xəllov Elvin var idi, başlayın bizdə. Deyib, ona vermişəm pulunu. Ona vermişəm, onunla bölmüş də, ona dollar olaraq vermişəm, o aparıb xırdalif, göyə gətiribdi, yarı bölmüşük. Ondan sonra bu yazıq Xəllov Elvini aparıblar ora, buna işgəncə, nə bilim nə, bunları aparıb, biz gedəndə bunların hamısını aparıb, yer tulamışdılar. Bizə də briqadanın zampati gəlirdi, bu haqdan məlumat verirdi. Hə, briqadanın zampati gəlirdi, bu haqdan məlumat verirdi. Zampati kimdir? Yadımdan çıxıb valla onda adı, briqadanın zampatinin. O gəlirdi, o haqdan məlumat verirdi. Briqadanın zampati, bir də briqadanın qərargah rəisi Niftəliyev idi, səhv eləmirəm, briqadanın qərargah rəisinin mayor Niftəliyev idi o vaxt. Gəlirdi, məlumat verir ki, sizin o ki, TAO komandında xəbəriniz var, əskər aparıb satırmış, nəmdə gəlirdi, bizə məlumat verirdi, hələ biz, yəni xidmət aparan vaxt. Hə, bu barədə məlumatlar verirdi, deyir ki, ya, satıb duyu, gətirib pulun, nə bilim, bölübdür şeylə, bölük komandından, bölük komandı xırdalif gətirib belə bölübdür. Ondan sonra bizim bölük başladılar, hamısını aparmağa ora. Nətər, yalnız sənin xəbərin yoxdur, nə bilim, sizin bölük komandiri belə işləyib, nə bilim, tamam. Deyirəm, yox da bizim bölüklə, onların olduğu yerlə, bizim olduğumuz yerdə haradasa bir ən azından 5-6 kilometr məsafə var da, biz elə bir münasib postdur, onlar incə çayın o yüzünə xidmət edir. Aydın dedir, amma sən hansı xəsarətləri aldın ki,
səni qospital aparası olurlar. Yani, mənə o qədər tok verdilər, yəni özümdən getdim yanlış. Şey, tok verdilər. Rezi şlakla döydülər. Aralarına tok verdilər. Tok verəndə cinsi orqanından verdilər. Baş parmağımdan doluyordular ya toku, ya əl parmağımdan elədilər. Bədənimi sulayırdılar, məsəl üçün, yağ kessin deyin. Gətirdilər, bədənimi cırırdılar. İki telimi açırdılar, bədənimi cırırdılar. Hə, başlayırdılar, şeyə, bədənimi yaşlayırdılar, sonra başlayırlar, tok verirdilər ki, yaxşı qoy kessin. Yəni, toktan başqa nə edirdilər? Toktan başqa, barmağımı, bu barmağımı kəlbətin arasına qoydular, sıxdılar. Barmağımı bağırdım, sonra əyəx barmağım var, əyəx barmağımı kəlbətin arasına soxdular. Püskünə tümüş də yeriyə bilmiyor. Qoluma qolumu o qədər eləmişdilər, döşən vurmuşdular. Qolum işləmirdi. Qolum sonradan gələndən sonra ucaq yavaş-yavaş başladı özünə dirçəlməyə yanı. Nə qədər işkəndə altında qaldın? Mən 23 gün orada qaldım. Haradasa bir 7-8 gün dayanmadan işkəncə verdilər. Ondan sonra nəsə işkəncəni ləğv elədilər. Yəni yuxarıdan xəbər gəldi ki, daha yəni eləmin, nə qədər bir-bir öldürürsünüz hansını. Məsələn, 8 gün dayanmadan işgəncə elə-belə şey deyilir, yəni 8 gün onun yanı mənim yanımda olanlar bilər, nə bilim, nə? Yəni, nə deməkdir? Acı adam bir dəqiqə, iki dəqiqə onun səsini eşitməyə dayanə bilmir, də? Hə. Belə-belə getdi, Leytan Mancınov orada işgəncə verdilər, maaş işgəncə verdilər. Deyir, sənə nə gətirdilər bura, bəl, sənə günahın yoxsa sən? Deyim, tam komandimin telefonun... Dedilər ki, apar bir qadiyə, mən də gətirdim, mən də əlimi qolum bağlarla gətirdilər. Yox, yalan deyirsən, sənə nəyəsə başlayıb yenə mənə işgəncə verirlər. Başa düşdüm, sən sonra bax, bu necə oldu və bıraqdılar sənə? Sonra bəraət qazandım mən. Necə bəraət qazandım? Yəni, orada yoxladılar müstəntiqsa, gördülər, yox da bunun günahı yoxdur. Heç bir günahı yoxdur. Yəni, bizi bıraqdılar oradan. Və siz yoxlardan bu arxa keçirdəyinizi, zanınızı demir sənə edin? Bəli, bəli, hamısı yoxladılar. Gördülər, yox, heç bir şey yoxdur, təmizdir. Kəndən bir yerdə işgəncə alan şəhriyərin deməsinə görə o klon kəridib tökülmüşdər, o onun əlinə, ayağına azadar belə. Yox, mənə etmədilər onu, mənə etmədilər. Amma onu düz deyir, edirdilər, hamısını edirdilər. Şəhriyər oradan çıxan günə qədər şəhriyarı əyağı, şəhriyər yeriyə bilmirdi. Kəhriyarın əyəqində kronkanın yanıqlı arızalı vardı. O kəhriyar hələ oradan bizlə çıxan günə qədər o patik qasın bağlaya bilmədi. Oğuz əsgərlərin zabitləri zorlamaq istəməsi, ya sizə təhkid eləsinlər ki, zorla bunu belə planlar. Bəli, bəli, orada bir dənə mayor var idi səhv eləm. Mayor idi, kaptan idi, zampalit idi. Əsgəri gətirmişdilər ki, yəni bu belə-belə elifdi. Ona da o qədər işkəncə vermişdilər, o da yalandan rahat dedi ki, Hə, əsgəri erməniyə satmamışam, yəni özüm belə-belə hərəkətləmişəm, yalandan o da şeylədi, işgəncələrə dözəmmədi o adamla. Tanıyırdın mı mayoru sən? Yox, gözümüz bağlıydı, biz başqa hərəkət səhərdik. Yəni o nə dedi, mayor nə dedi? Dedi ki, əsgərə satmamışam, amma özüm eləmişəm. Hə, özüm, birinci dedi satmışam, sonra dedi, yox, satmamışam, özüm, yəni, eləmişəm, işçil olmuşam, belə-belə, posta işçil gəlmişəm, belə-belə, təzə əsgəri gətdilər ki, hə, Yəni, o qədər işgəncə verdilər ki, dava deyirsən, əsgəri nə verməyə bilir. Nə işgəncəsi verirdilər o mayora? O mayora da görülmədi işgəncələr verirdilər. O da bizim kimi hələ artıq da. Yəni, lomla döyürdülər, yenə döyürdülər, tok verirdilər dayanmadan. O toka nə bilməyə, adam bir dəfə dözüldü, ikinci səfər istəmir ki, o toku tutadı. Yəni, elə vəziyyətdə. Gətirir zorla bağlayırdılar, sonra başlayırlar o toku verməyə. Yəni, Əsgəri gətdilər ki, mayoru belə-belə eləyəsən sən. Yəni, mayoru yıxdılar, yerə tutdular. Əsgər də eləmək istəmir, ağlayır, deyir, o maaş işinləməyibdi. Deyir, nədər yan işinləməyibdi, boyunu alır ki, belə-belə. Təzdən bilmədim da, gözümüz bağlıydı, biz bilmirdik nədər oldu. Elədi Əsgər onu? Valla, gözüm bağlıydı, yəni xəbərim olmadı. Səsindən küllündən. Mayoru bağırçı qalxdı yuxarı, qalxdı köylərə. Mənə işgəncə verəndə orada Sonra şey var idi. Mayın bağlısı qatdı, yəni o deməkdir, mayru zorladılar orada. Valla, yəni deyə bilmərəm mən dəqiqliyinə, indi mən yəni bildiklərimi dəqiq danışıram. Yəni bəli. Onu bilmədim, yəni çox adam var idi, onun bağırçı, bu bağırçı, yəni seçmək olmurdu. Yəni bildiyimə görə, sonra dediklərinə görə onların, yəni əsgər mayoru belə-belə şeylədi. Zorladı, hə, onların dediyinə görə. Onların təkidiyinə görə. Onlar bizə belə-belə danışdılar. İndi danışırdılar ki, kimə nə işgəncə vermiş ki. Ondan sonra bir də mənim yanıma, mənlə işgəncə veriləndə
Ora gətirmişdilər, mənim yanımda var idi. Abdullayev Zaur. Zaur Abdullayev. Hə, Abdullayev Zaur. Onu da ölümcül vəziyyət qoymuşdular. Onu bizdən nə qədər qabaq tutmuşdular. Haralı idi Zaur? Bu Gəncədən belə, mənim qonşum deyilə. Bu Hə. Sən də Gəncədən. Hə. Onu gətirmişdilər ora, ona işgəncə verirdilər. Boynal deyil, mən heç nə. Onu bəlkə nə bilim 7-8 dəfə ölümcül vəziyyətə salıblar onu. Aparırlar. Zaur Rauf qardaşları. Hə, bəli, bəli, bəli. Onun böyük qardaşı. Rauf'un böyük qardaşı. Onlar hər iki qardaş işgəncə görüblər də bir qardaş. Bəli, bəli. Rauf'u geri gətirdilər ora. Zaur bizdən də qabaq getmişdi ora. Yəni bizdən harcısa bir ən azından bir 5-10 gün qabaqdan ordaydı. Bu Zaur'u bəlkə 7-8 dəfə qospital aparmışdılar. Onu ölümcül vəziyyətə salıb qospital aparmışdılar. Axırda gəldi gördü yolu. Axırda onu bilsən necə? Yəni ailəsi ilə təhdid elədilər ki, ailəni gətirib burada başını oynatacaq, nə bilim, ananı gətirəcəyik, belə yoldaşını gətirəcəyik. Belə-belə də, yəni burada başına pis-pis camadınsında oynatacaq. Boyundan, bunu da döyürlər boynuna almırdı, aparırdılar, deyirdi ayaq yoluna gedən, ayaq yoluna gedəndə orada bir əskər var idi, əskərə də işgəncə vermişdilər. Bu əskər kim idisə, bilmədim, onu biləm talış idi. Sonra o əskəri gözümüz asılandan sonra tutdu, ondan soruşduq. Dedi ki, yoxdur, belə bir hadisə yoxdur. Adı? Adı vallahi yadımdan çıxmıyor. Bir dənə şey, məzəli bir soyadı var idi, onu bilirəm. Buna deyirlər, deyir, yox, o heç niləmifdir, deyir, Xəllov Elvin. Yox, Elvin deyirəm, Maxı Xəllov var, deyir. Yəni, o mənə gelibdə, deyir, bu zar, yəni deyirlər, əskər döyürlər ki, yox, sən onun üzünə durarsan. Əskər də axırda üzünə durur ki, onun. Deyir, yox, əskərə işgəncə verdilər, əskər onun üzünə durdu ki, bəs belə-belə, Zahar mənə eləmişdi ki, Xəllov mənə Ermənistanda bu Abdullayev Zaharın xəbər olubdu, Abdullayev Zaharın. O da yuxarı komandanlığa məlumat verməyibdi. Zahar da gəldi, yenə işgəncə verdilər, təzdən yenə Zahara, Zahar elədi, ölümcül vəziyyətdə o ki, boynuna aldı. Sən işgəncə verənləri tanıya bildin sən? Maaş gəncə verənləri yox, heç birini tanıya bilmədim. Yəni gözümüz bağlı idi. Gözümüz aslanlı görürlər artıq getmişdilər. Sən bir zərər çəkən kimi tanıdılar mı? Bir zərər çəkən qismində hansısa bir məhkəməyə çağırsınlar ki, zərər çəkən səni işgəncə verir. Yox, heç kimi tanımadı. Yəni sözümüzü qorxmuşuq. Təzindən bahaq qəsaflar eləyərlər başımıza, belə bir hadisələr gətirərlər, apararlar, küllər eləyərlər, belə-belə. Yəni bizi təhdid ediblər belə. Gedib heç kimə demisiniz. Gedib heç bir məhkəməyə zədə demisiniz. Sizi buraxanda. Bəli, bəli. Nə dedilər sizə? Dedilər ki, heç bir gedib quruma şikayət eləmirsiniz. Eləsəniz sizin hamınızı yığacaq bura. Bu, dedi, bu prezident səviyyəsində. Prezidentin özü bilir, özü göstəriş verir ki, gedirsiniz onların hamısına. Yoxsa biz kimi ki sizə işgəncə verək bu boydadan. Yəni o satın uşaqları, o bizə işgəncə verən o qara maskallar deyir ki, bu prezident deyir ki, biz gəlmişik bura. Prezident olmasa, yəni biz Hikmət Həsənov kimdir ki, bizi gətirə bura. Yəni bizi prezident göndərib bura, şəxsən gedirsiniz orada araşdırırsınız. Yəni prezidentin özünün xəbəri var. Prezident olmasa biz kimisə öldürə bilmərik burada. Bu boyda biz işgəncə verib adam öldürmüşük. Belə-belə bizə deyirdilər. Deyirdilər, yəni prezidentin özü göndəribdi. Yəni biz də heç nə deyəmirik. Oradan çıxanda da yenə bu Ağayev var idi deyəsən. Ağayev idi. Adı nə idi? Korpusun yurisi var idi. Fuad Ağayev. Fuad Ağayev, bəli. O da bizi buraxanda, o da dedi, Səmin də deyir ki, dedi, yanına gedib heç yerə şikayət eləmişsiniz, bu prezident səviyyəsində olan bir şeydir. Fuad Ağayev. Prezident elətdirib, dedi bunu. Yəni, biz öz başımıza eləməmişik. Biz öz başımıza kimi öldürdürək. Yəni, prezident niyə elətdirir ki, qalmış? Yəni, korpus komandiri şikayət eləyib ki, belə-belə satırlar, satqıncılıq gedir burada əməlli başlı, əsgər satan var. Məlumat ötürən var, əsgər satan var, nə bilim, apar bir özü satan var, belə-belə şeylər. Belə-belə, bir də yadıma gəlir, orada bir nəfər var idi, bu Məmmədov Sabala, leytman tankis. Və həmin oğul aprel döyüşlərində ermənilərə soyqırım yaşatdı. Tankla çıxdı o talış gəndə, erməni bombardıman elədi. Yəni, o adamı gətirmişdilər oraya, o adama nə işgəncələr elmədi.
Bu bilirsiniz necədir? Bizi aparmışlar bizi. Bizim hamımızın bu briqadanın şərəf lövhəsində bizim adlarımız var idi. Yəni kimlər ki o aprel döyüşlərində Erməniyə qan uddurubdu. Yəni hamımızın aparmışlar orada işgəncə verməyə. Elə bil, nə bilim, Allah haqqı başa düşə bilmirəm. Elə bil, qardaşlarına işgəncə vermişik, nə kimə vermişik. Yəni həmin şəxslərdi, İsabalaydı, sonra o 5 dənə erməni baş kəsən idi. Yəni belə-belə oğulların hamısını aparmışlar onlar. Bu Mübariz İbrahimovun bibisi oğlu idi, nə idi? Onu gətirmişlər, şəhidimiz Mübariz İbrahimovun. Yəni bu şəxs... Başqa? Hə, başqa. Danışacağım çox şey var. Danış. Hə. Bir də aprel döyüşlərində bir şey xatırladım. Bu aprel döyüşlərində getmişik erməninin biz postunda oturmuşuq. Erməni postunun 052 almışdı. Gedib orada oturmuşuq. Biz gecəyikən bizi qaytardılar geri. Postun müdafiəsində dayanmışıq. Hansı istiqamətdə siz posta gedib? Bu Talışkan istiqamətində. Aha. Bir post alıbdı, su təyin atdılar. Bir post alıb götürüblər, getmişik biz orada yığılmışıq. Otursuz yerlər. Bizim tağım, hə. Leytan Mancanovdu, mənəm, manga komandimiz vardı, Əsədov xəyaldı, Məmmədov İsmətdi, o vuruldu, həmin gecə vuruldu. Sonra Şiriyev var idi, gecə Şiriyev, tağım komandirin mavini vardı, o da həmin gecə vuruldu. Biz aparıb orada yığıblar, bir posta yığıblar. Postun müdafiəsi üçün. Alınan erməni. Bəli, bəli. Bizə əlaqə zəng gəldi ki, əlaqə ilə Rusiya ilə. Kimi Rusiyasına? Bilmədim, bu mərkəzdə briqada komandiri otururdu orada, mərkəzdə. Bir də korpusdan... Kimi idi briqada? O da 3-4 dənə briqada komandiri dəyişdi. Onun adı yadımdan çıxdı. Aha. Hə. Əlaqə gəldi ki, o da kimdənsə əmr alıbdır. Məndə idi rabitədə. Danışdım ki, rabitə ilə bəli eşdirəm. Hə. Dedi ki, tez o şeyi qoysunuz yerinə, o postu. Qoysunuz, qayıtsınız geri. Yəni, Azərbaycan əskəri necə şəraitdə qayıda bilər? Deyir ki, bəs buranı alıblar da, biz burada müdafiədə dayanmışıq. Əmr böyük yerdən deyir ki, postu qoyub, qayıdın geri. Sən də rabitə... Bu rabitə sənin əlindəki rabitəyə, rasiyaya zəng eləyən əlaqə. Mərkəz birdir də, yəni... Özünü təqdim elədi. Hə, dedi, şey deyir, Sarov bir deyir. Sarov bizdə, bir də bizim hərbisi komandı deməkdir. Hə, dedi tez, qoysunuz oranı, qayıtsınız geri. Amma özünü təqdim eləmədi, məsələn, korpus komandarı kim, nə bir, nə? Yox, dedim, nə dərəcədə sürgündürlər, yəni biz buranı qoyaq. Qaydaq geri, hə. Bizim nə yanımızda var? Briqadanın zamkan biri ki, Hüseynov Eldəniz. Hüseynov Eldəniz, Palkon Hüseynov, Hüseynov Eldəniz o da bizlə gedibdir. O da miniyə düşdü, aprel döyüşlərindən sonra bu keyliyəndə, sığınacaqlarımızı düzəldəndə o da miniyə düşdü. Hə. O var. Əlaqanı apardım, ona verdim. Yəni ona dedilər ki, dava şəxsiyyət götürsünüz, qayıtsınız geriyə. Erməniyə. Orada nətərdə elə vəziyyətdə bozulur. Demədi, kimdi ona göstərişi verən? Yox, dedi, yox, yuxarı yerdən dedi. Əmir yuxarı yerdəndir. Gelib, alınan torpaqları qoyun ki, qayıdın geri. Aldığın, alınan torpağı siz oturduğunuz postu qoysunuz, qayıtsınız geri. Heç nə, mən də orada bir dənə AGS var idi, AGS silahı. Erməni qoyub qaçmışdı. Mən də AGS silahını götürdüm, çinimi aldım onu. Yəni, bütün şəxsiyyətlə qayıtıq geri, mən də o AQ silahı içində gətirdim. Nə qədər şəxsiyyət, nə qədər qayıtıq geri? Şəxsiyyət bir tağım idi, bizim bir tağım idi. Haradısa tağımda da olur, yox, bir tağım yarım idi. Bir də başqa bir tağım vardı, onun yarısı idi. Onların tağım komandiri yox idi. Bizim bölükdə nə qədərdir yani? Bir bölük olub, bölükdə 3 tağım. Yəni bizdə də haradısa deyim də şəxsiyyət vardı 45 nəfər zadı. 45 nəfər olub, 45 nəfərdən siz, 45 nəfərdən biz qayıtıq geri. Yəni, bir tağım, bizim bir tağım elə bir getmişdi, biz getmişdik yüzümən. Götürdük, mən də AGS götürdüm çiğnimə, oradan AGS də ağır silahdır. Onu götürdüm çiğnimə, kaska, branjler, veşmiş yoxlar, bir də AGS çiğnimə oldu. O 4-5 kilometr yolu onun çiğnimdə təhsilinə gətirdim, çıxışa qədər.
O hamı bilir, o mənlə gələndən hamısı bilir, mən nə əziyyətlə onu gətirmişəm. Gətirdim, təhvil verdim. Deyək ki, heç olmazsa AQS silahını gətirmişəm, mənimlə. O AQS silahında axırda bu apel döyüşlərindən sonra fərqləndirmə oldu. Nə bizim adımız səkən oldu. Bu şey də AQS manın komandirinə fəxri fərman verirlər ki, Ermən postundan bu gətirdi AQS silahını. Bir də fəxri fərmanların hamısını bu döyüşənlərə yox, bu korpusda aşağı bir qadarlarda oturanlara payladılar. Heç kimə heç nə vermədilər bu döyüşənlərə, bizlərə. Nə qədər bizim əsgərlərimiz orada şəhid oldu geri qaydanda? Bizim geri qaydanda... Hücumda geri qaydanda? Ondan, yəni onu dəqiqliyindən bilmirəm, amma bizim tağımda bir dənə yaralı oldu. Manqa komandiri ki, Savaş Məhmədov İsmət, Mehmanoğlu. Bir də Giziş Şiriyev var idi, yeni təyin olmuşdu bizə, harcısa 2-3 aydı. Hocam, siz deməli, Ermənilinin aldığı postunu tərk etdiniz orada. Bəli, bəli. Göstərişlə qayıtınız geri. Yəni, indi görün ki, yəni, biz aparıblar, səhv adam, biz aparıblar ki, siz Erməniyə məlumat o Erməniyə məlumat ötürmür, ya biz. Yəni, o kör Erməniyə işləyənlər kimdir? Yəni, bizə o əmri verəndir. O, Azərbaycan əskəri nə dərəcədə düzdür ki, torpağın qoya geri qayda. Torpağı Erməniyə verə geri qayda. Elə bir şey ola bilərmi? Amma onu elədilər həmin vaxt, aprel döyüşlərində. Əsl xəyanətkar elədi. Aydındır. Sən amma bir məhkəmədə prokurorluqda bir zərər çəkən kimi ifadə verəsən, tanımasan, oldu belə bir şey? Yox, heç bir yerdə olmadı. Bir də bu, bizə dedilər ki, sizin mənkidəndə briqadiyə mənim cibimdən pulumu götürdülər, telefonumu özüm verdim, sonra vəsqəmi götürdülər, bir də kartımı, maaş kartımı elə bir götürdülər də, yəni cibimdə onlar idi hal-hazırda. Yəni, onları götürdülər, şeylədi, orada çıxartdılar, kəşfiyyatın vaxiləri. 476 manat pul var idi, onu götürdülər, amma o dedilər ki, heç bir şeyinizi, orada qayıtdılar ki, siz buradan çıxıb gedəndən sonra sizin heç bir şeyinizi, yəni, çöpünüzü belə heç kim mənimsəyə bilməz, hamısını qaytarıb özünüzə verəcək. Getdim, nə pulumu verdilər mənim. Bir dənə kağız verdilər ki, get bu kağızı verəsən vayənkamata. Sonra mənim posta şəxsi əşyalarım vardı. Leytin Mancunov Əsədlə bərabər aldığım, məsələn, televizorum vardı. Plazma televizor almışdıq biz öz yəni maaşımızdan. Sonra Krosn var idi, Pekantinası var idi. Yəni çox şeyimiz vardı, əşyalarımız. Biz yəni elə bir şərait qurmuşduq postumuza. Bu briqada da deyəndə ki, gücləndirmək getsiniz idarə heyətinə. Onlar özləri bir-birinə dalaşırmış ki, mən gedirəm münasib postuna. Yəni, elə bir şərait yaratmışdıq orada. Remont eləmişdik münasib postunu. Yəni, hamısı deyir ki, deyir, biz bura gələndə elə bir istirahat mərkəzində gəldik. Aydın, sən də maaş, axıncı maaşlarını sən, həbi sən necə olduraq bə hərbidən təxsir edən? Bir dəqiqə... Buyurun. Danışım, yəni, dedilər belə-belə, hər şeyinizi alasınız. Mən də gəldim, yəni, briqada da mən pulumu vermədilər, dedilər, yox, bizdə deyil, onu satın uşaqları götürüb, biz deyil, amma briqada götürmüşdü. O pulu mənimsədilər məndən, heç. Geri kartı dedilər ki, sabah gəlib götürəsiniz kartınızı, maaş kartınızdadır, sabah gəlib götürəsiniz, briqad ikidir. Biz də oradan elə vəziyyətdə bıraxdılar ki, ayın 31-i günü yerdən, bu işgəncə verdiyimiz yerdən. Ayın 31-i günü. Hə, cimimizdə bir qəpik pul yox, yüzbaş saqqal, nə bilim, saçımız nə vəziyyətdə, papaq zorla zora tapdılar, papaq tapılmalarına görə bizi axşama qədər orada saxladılar, papaqsız bıraxmadılar, kepqasız. Yəni, kepqazad verdilər, elə tapdılar, verdilər. Bilirsiniz necə, orada da sürünə-sürünə, yəni biz oradan çıxmışıq. Elə vəziyyətdə çıxmışıq ki, biz oradan, bizi bıraxdılar, mənim də gənciyə gəlməliyəm, bir qəhvçimdə pulum yox, nə, bir telefon da verən olmalı ki, kimə də yaxınlaşıq ki, bir telefon verin zəng ilə, heç olmalı gəlsinlər biz aparsınlar. Heç bir telefon vermirimizə deyir siz vətən xanəcəniz. Heç kim də yaxın durmur bizə. Biz də gəldik Qarabağ kanalının yanına qədər, orada bir nəfər mülki şəxs keçirdi. Ondan telefon aldıq, zəng elədi, Şəhriyar idi, bir də Hüseynov Həmid var idi bizdə. O da mənə komandı, məndən eyni postaydı. Telefon aldı, zəng elədilər qardaşlarına ki, bəs belə çıxmışıq. Yəni, gəlin bizi buradan götürün apar. Onlar qardaşları gəldi, mən də bindim bunların maşınına, bizi apardılar şeyə, briqadiyə, hərbistiyə, 157-yə. Orada getdik, heç nə vermədilər bizə vəzqəni, bir də oradan bıraxdılar, belə-belə. Bunlar da yeyiloq tərəfə
gedirlər bu Hüseynov həmindən. Bunlar maaş 3 maaş pul verir ki, ala yol bilirlər, sən heç olmasa avtobusla da bir Gəncəyə get. Yəni, mən də o vəziyyətdə gəldim Gəncəyə, ondan qabaqda bizdən gəldilər orada idman normativi götürməyə, idman normativi. İdman normativi, o vəziyyətdə idman normativi. Harca 80 metr zat döyüşə vəziyyətində sürünə-sürünə gedib gəlməlisən, yəni biz o vəziyyətdə nə vəziyyətdəyik, onu elədik, getdik, gəldik. Bizə deyir, nə bilim, sən 34 dəfə sinəni yerə vurub eləməlisən. Mən qolmuşlarım, mən necə onu eləyə bilərəm? Sinəni yerə vuraraq cim eləməlisən. Eləyənlər də oldu, eləyənlərin də heç birini qəbul eləmədilər. Nə gizir idi, nə manga komandı idi. Yəni, eləsən, kənarlaşdırdılar oradan. Orada məni yazmaq istəyirlər, 156 bir mən. Dedim ki, nəyə asın, dedim, mənim xidməti müddətim baya çatıbdır. Siz məni elə baxdılar təzindən vəsqəmək, hə, belə-belə. Düz deyirəm, eləyə bilmərik, getdi təzdən briqadiyə gəldi, bizim briqadiyə getdi gəldi, bizim OMİK rəisinin köməkçisi getdi gəldi, dedi, hə, düzdür, səni mən də ürək məcburən müddətli xidmətin baya çatdığına görə orada həm hətta Leytan Mancunovu mənim əskərlərimin hamısını döyüblər, biz orada olan müddətdə əskərlərimin hamısını döyüblər. Hamısını gəlmişlər heç. Yox, bizim yanımıza gətirmişlər, aparıb döyüsal əl əskərlər. Ayama, sənin əskərlərimi hamısını gəlmişlər. Aparıblar briqadiya, briqadada bu əkli kəşfiyyat bölününün maxiləri, döyüsal əl əskərlərinin göstərişindən. Hamısını döyüblər, deyiblər ki, gedib hamını durasınız üzərinə. İki savuş həm də olunan Leytan Mancunu vəsədin. Onlar da deyib, onlar bizə o qədər yaxşılıq eləyib də, biz ömür boyu dura bilməyək də onların üstündə. Dövlər, eləyiblər, onların üstündə adını sayamayacaq, bir dənə əskər. Axı da deyib ki, Həmidovun üzünə dura bilmərəm, amma Mancanovun üzünə dura bilərəm. Gəlib orada üzünə durmuşdu ki, mənə aparıb Erməniyə satırsan. Ona görə, Üsal Ələskər onun özü gəlmişdi, yıxdı yerə, iki dənə sinəsindən təqvizal, onun qabrıqasında çat yaranmışdı Mancanov əsədim. Təhvizal üstünə qoydu. Əskəri gətirdilər, əskərə deyək ki, durdu üzvünə ki, bəli, məni Leytan Mancunova əsəd aparıb Erməniyə satıb. Belə-belə başladılar Leytan Mancunova təzdən ona görə işgəncə verməyə. Kim idi o əskər? Əskərin adını səhmək istəmirəm, indi hal-hazırda izləyib eləyərlər. Sonra sizin özünüzə yanıq... Əslində o, burada hansız və hər şey asılı ortalıqda, burada heç bir problem yoxdur. Cəllabat rayonundan Əli Mirdadaş. Əli Mirdadaş. Cəllabatın özünə neydi, kəndinə neydi? Yəni, kəndindən idi hər halda. Əliyev Mirdadaş kimi olur? Onu yadımdan çıxıb. Hə, Mancunovun üzünə duran ki, mən aparıb Erməniyə satıb. Hə, mən aparıb Erməniyə satıb belə-belə. Yəni, Mancunov əsədə ona görə işgəncə verirlər, nə bilim, nə sən gedəsən, belə hər gün döyürlər Mancunov əsədi. Səhər-səhərdə bizə o idman olur. Göz bağlı idman. Mən də gözümü yavaşca biraz qaldırdım yuxarı, bu gözümə vurulan su qoşu. Yavaş-yavaş baxdım əskər ha tərəfdədir. Yavaş-yavaş getdim, gözə çarpmadan getdim əskərin yanına. İlmanda. Getdim əskərin yanına, əskərə dedim, nə məsələdir? Əskər danışmaq istəmədim mənə. Dedim, mən sizə bu qədər yaxşıq eləmişəm. Dedim, nə olsun, nə məsələdir? Niyə manzalar? Bəs briqadi komandı deyir, ağlaya-ağlaya deyir ki, briqadi komandı bizim hamımıza bağırdı, döydü. Nə bilim, mən təhdid elək ki, nələr məsələ? Əskər deyir. Ananı gətirəcəm bura, belə eləyəcəm. Əskərə deyirmiş, üsələ əskərə. Ananı zəni gətirirəm yoldadır, nə bilim, belə ananı gətirirəm, nə bilim, yaxın ananı gətirirəm bura. Gev Mancunov əsədinin üzrünə durmasan, belə-belə. O da qalq ki, belə, dedim, qələt eləyir da, burada sözün üstündürən. Yəni, sağa heç kimi heç nə eləyə bilməz də, burada bir şey. Onu baya saldım ki, belə-belə, heç kimi sağa burada heç bir şey eləyə bilməz də, sən sözün üstündürən. O da idmandan sonra düzülüş oldu, bizə düzülüşdə qalq ki, icazə olar, mən yemi dəyişmək istəyirəm. Müstəntiqə verdiyim ifadəni dəyişmək istəyirəm. Bizim briqadan yurisi Rüstamov, Palkovnik Leytan Rüstamov, bir də korpusun yurisi Fuad Ağayev. Çağırdı bunu yanına. Həmin o Mirdadaş. Mirdadaşı çağırır yanına. Nə oldu sən? Yəni fikrini dəyişdin. Dedə heç nə düz danışmaq istəyirəm, buna bir-iki nəşirlə bunlar.
Ne oldu? Deyim, mayın komandiri Hamidov bana dedi ki, ne var cüzundan istedi, burada heç kim heç kim. Mənə çağırdılar yanlarına. Hərəsi bir iki tane şillə vurdu mənə. Bu Fuad Ağayevin həm vurdu. Hə, Polkovniklər Rüstəmov. Mənə bir iki tane şillə vurdu. Şərəfsiz, nə bilim, beqeyrət, nə bilim, nə ma. İndi nə keçirsən, əskərə burada əmr versən. Belə-belə. Satın uşaqlarını da çağırdılar ki, bunu aparsınız, elə vəziyyətə salsınız ki, bu ölsə onunla yaxşıdır da, elə vəziyyətə salsınız. Bizi apardılar içəriyə, hamımızı apardılar içəriyə, qalxdı Həmidov Rəvan, qalxdı məğrət, dedilər səsə gəl. Bizi çağırdı, dedilər səsə gəl. Gözüm bağlı, satın uşaqları. Getdim, mən saldılar otağa işgəncə verməyə. Mən dedim, daha işgəncə verəcəklər də. Kim idisə orada yadındadır. Namaz qılan idi, belə dolu oğlan idi bir dənə. Gözümü açdı mənim. Özü də namaz qılan idi bu adam. Gözümü açdı mənim, dedi gözünü açın onu. Gözümü açdı, bunlar da hamısı maskada. Qayıtdı, sən lotu çıxırsan, burada kimə sən nəsə göstəriş verirsən. Dedim, xeyr, lotu çıxmamışam. Dedim, prosto nəyə görəsə, hansısa anan balası yalan yerdən geçsin, içəri yatsın. Mən razı olmaram ona. Əskər də mənim əskərindir, mən də bizə kəlmə dedim, düzün danış. İsa indi işgəncə verəcək, səni elə günah salacaq, indi sən başa düşəsin dənə deyil. Qayıtdım, heç nə problem yoxdur, verin daha işgəncə, dedim, daha bu qədər işgəncə verirsiniz. Hə, bu səfər öldürək, nə əminə, dedim, mən problem yoxdur, da öldürüm. Öldürüm, canı qutarsın. Qayıtdı, gəldi yaxına, əlini çinimə qoy, dedi, hala olsun, sağ. Bunu aparsınız, geçirlər. Mən aparırlar, təzindən seylədilər. Gözümüz alıb bağlılar, təzindən aparırlar, yerimə qoyurlar. Yəni, mən vurub eləmədilər. Dedi, hala, təzindən əskər çağırdılar, əskərə. Bunlar bir kişilər, nə düzün danış, əskər yalandan qayıtdı birinci ki, ya erməniyə satmıb məni, özü aparıb mənə nəsə eləyibdi, filan yerdə. Deyirəm, filan yerdə edin məni, mən də aparırlar indi yanına. Deyirəm, o yerdə edin məni, ne görürüm? Sonra deyir, fermaya apardı məni. Deyirəm, nətər ola bilərdi, nə səndən o fermaya, o, səndən nətər gedə bilər ki, sən mənim əskərimsən, mən sənə gözümdən qoymamışam. Sonra qayıt ki, Vüsal Əli əskər, o məni örgələyib belə-belə. Nə, hamısı yalan deymişəm, nəsə, o da ifadəsini dəyişdi, deyir, mən heç nə bilmirəm, amma bizi döyübdür. Əskər yalandan deyilər ki, bilənə, nəsə, boynu qoyma. Deyir, bizi vurubdur, Leytan Manzunov. Bizi döyübdür, nə bilim, bizdən ki, pul yığıb, nə qayırıb. Aynen. Harada da o Vüsal Əli əskər olub? Vüsal Əli əskər olub, bilmirəm, bu döyüşlərdə, yəni, Qarabağ döyüşlərində, ikinci Qarabağ döyüşlərində. Yəni, işləyirdi, yəni döyüşlərdə onu da gördüm, biliyorsunuz, adı çıxmışdım. Buyur, sən demirə bir də adını, soyadını, atanın adını deyilən? Həmidov Rəvan Lətifoğlu. Həmidov Rəvan Lətifoğlu Gəncə şəhəri. Buyur, tələbin nədir, Rəvan? Mənim tələbim odur ki, bizi bu işdən çıxardıqlar, cənab prezidentdən, cənab nazirdən demək istəyirəm, bildirmək istəyirəm ki, bizim işimizdən, bizi boş yerə, hədər yerə işimizdən çıxartdılar. Günahsız olduq biz, bəraət qazandıq. Bizi yerinə işimizdən niyə çıxartdılar? Bizi, yəni, işimizə qaytarın. Bu qədər olmaz. Bu günahkarlar tutun, onlara işgəncə verin. Bu günahsızlar da içəridə hamısı yatırlar. Onların hamısı buraxılmalıdır məncə, mənim fikrimcə. Onların hamısını, nə bilim, boynuna zorla qoyublar orada. Hamısı biz şairik ki, yəni yalandan boynlarına qoyublar. Bəlkə İstəyəndə günahkar ola bilər, onu da deyə bilmərəm. Amma o içərdə yatanlarında nəvim 80% günahsızdır. İndi mənim hal-hazırda oradan çıxandan sonra mən getdim, gəldim bura, heç bir yerdə mənə iş vermədilər. Bu dəqiqət ailədə 5 nəfəri, 5 nəfəri bir dənə mən işləyirəm. Yəni, yox, yəni anam giləcə də baxıram. Mən ailəli, özüm ailəlisən? Yox, özüm subayam. Yəni, anam... Neçə yaşın var? Mənim 32 yaşım var, subayam, mənim bir işim yoxdur ki, məsəl üçün evlənəm, bir evim yoxdur, bir işim yoxdur. Yəni, bir dənə ev var, orada 5 nəfər yığılmışıq, yəni orada məskunlaşmışıq. Yəni, heç tür, heç bir yerdə mən iş tapıb işləyə bilmirəm, heç kim iş vermir. Mənə burada bir dənə iş verən oldu ki, bir şirkət var idi, optimal şirkət. Bir dənə onlar mənə sağ olsunlar, iş verdilər. Orada bir il işlər də çox ağırdı onların, soyucu daşıyırdı, paltaryon daşıyırdı. Ondan sonra getdim. Gördüm, iş tapa bilmirəm burada, yəni ağırdım, oradan çıxdım məcburəm, oradan çıxdım. Burada da iş tapa bilmədim, getdim Türkiyəyə. Türkiyədə bir 2 il yarımdan işlədim,
Belə. Ondan sonra çıxdım, atamın vəziyyəti ağırlaşdı, eşitdim. Atam xəstə idi, mən orada eşitdiyim, atama pul göndərdim ki, müalicəsini alsın ancaq. Orada da atam ağırlaşdı, mən də çıxdım, gəldim bura. Ondan sonra apel ayında mənim atam dünyasını dəyişdi, xəstəlikdən, yəni pul satdıra bilmədi. Xəstəlikdən dünyasını dəyişdi atam. Yəni qalmışam evə bir dənə baxan mənə, mənim işim yox, gözüm yox. Yəni belə pis vəziyyətdə mən, yəni mən işlə təmin olunmaq istəyirəm. Bizə bu boyda zülümlər edildi orada, işgəncələr verildi. Yəni mən günahsız orada bəraət qazanmışam, sən məni niyə işimdən azad edirsiniz? Məni, yəni mənim günahım nə idi, ya başqalarının günahı nə idi? Tək məni yox, o boyda manqa komandirlər, gizlilərin hamısını işindən azad elədilər. Yəni hamısı da bir ailəyə baxan adamlardır. Beləsi var, iki ailəyə baxır. Aydındır. Oldu, oldu Rəvan, oldu. Səbr olun inşallah, yaxşı olar. Allahın izni ilə bütün bu, sizin bu pozulan hüquqlarınız bərpa olunur. Mən Tərtər rayon prokuraturasına getmişəm. Mən öz şikayətimi bildirmişəm. Bu nə var? Ona yox, ona görə yox. Oradan buraxılandan sonra biz mən gəldim bu briqadaya gəldim. Briqadanın zampart briqada dedi ki, onun istədim mən şəxsi əşyalarımı, deyim şəxsi əşyalarımı götürmək istəyirəm. O da göndərdi məni tabora. Deyir ki, taborun qabağına orada şey gəlib səni götürəcək. Taborun qaragah rəisi mayor Muradxanlı mobil. Götürüb səni aparıb şəxsi əşyalarını verəcək postdan. Dedim heç nə, gəldi o ağzına 2-3 dəfə ora gəlib gələndən sonra mən apardılar şeyə. Dedi, sən o ağzına götürüb aparacaq. Mənlə Hüseynov Hamid getdik şeyə. Taborun qarşısına. Orada gözlədik, bir saatca gözləyəndən sonra bu Muradxan... İşgəncə proseslərinin azadından sonra da? Sonra, bəli. Nə vaxt idi, tarix nə vaxt idi? Harisi ayın 5-i zadı olardı bu. May, iyun ayının. İyun ayının harisi 5-i zadı olardı. Yəni bizi apardılar, getdik, gözlədik, bu Muradxanlı mobil gəldi. Oğaz maşınından, Oğaz markalı maşınından, avtomobil. Gəldi, bizi götürdü, apardı şeyə. Siz özünüz getmişdiniz oraya? Biz getmişdik şəxsi əşyalarımızı götürməyə. Məsəl üçün, Hüseynli Həmidin şeyi var idi. Maaş kartızı adı tapılmırdı. Orada veçmiş oğun içində olmuşdu. Hüseynli Həmidin. Mənim də şəxsi əşyalarım var idi. Pal-paltarım var idi. Getdiniz oraya? Nə misə də indi? Tam oğun komandana. Bu Muradxanlı mobil var idi. Qərarikət rəsim var. Gəldi bizi götürdü, apardı şeyə. Posta, posta dedi, televizoru vermirəm. Krosunu vermirəm. Heç bir şeyimi vermədi mənim. Mənim şəxsi əşyalarım da orada yox idi, heç bir şeyim. Yəni onları da vermədi. Mən də dedim, necə yəni vermirsən də? Bunu mən öz simlə, öz yəni boğazımdan kəsib almışam bu televizoru. Leytan Manzon. Leytan Manzon da vaxt həbsdən çıxar, o gedəcək içəriyə. Həbsdən çıxar, gələr, onda verirəm mən sizin şeyinizi. Yəni mən vermirəm. Sonra nə oldu? Vermədi, mən də bundan şey elədim ki, mən onu alacağam. Dedi, istən ki, prezidenti çağır. Prezident gəlsin, yenə verəsdirəm mən. Nə televizor verəsdirəm, nə şeyə. Mən də bundan dilləşdim, mən gətirdim neytralda, ermənin görən yerində, bax, Hüseynli Həmid də Allah şahididir, mənim axı olayım. Gətdi, bir də sürücü, o da Yevlaqdan da səhv eləmirəmsə. Hüseynli Həmid. Bəli. Bəs şey, sürücü kimdir? Sürücü də Tafkara qoyundan idi, onun adı yadından çıxıbdı bu. Bəs səni gətirdi bu, gətirdi, həmin mobil gətirdi səni neytral zonaya? Neytral zonaya qayıtdı, belə-belə mən onunla dilləşdim. Hansı, cəhdan hansı ərazisində? Tafkara qoyunda. Aha, hə. Neytral ərazi o ərazini halbuki erməni görürdü. Erməni gördü ya. Erməni həmişə ora atək açır. Məsələn, sürücülər otarıb eləyəndə kimsə çobanla atır. Gətirdi sən ora. Gətirdi məni ora. Hə, saxladı. Mən də bunu səs yazsın telefona yazdım. Bu prezident istən gəlsin verəsə deyə. Bu səs yazsın telefona yazdım. Mən dedim görəsən, sən hansı gev şikayət eləyə belə-belə. Neytral ora da bizi düşürdü bizim ikimizdə. Çıxdı getdi. Bizi neytral zonu, ermənin qabağında düşürdü, biz getdi. Yəni erməni orada xoşbəxtdən küllü atmadı, Allah haqqı, atsaydı ikimiz də öldürəcəkdi. Yəni, çıxdı getdi. Mən ondan sonra getdim Tərtər rayon prokuraturasına. Getdim ora şikayət elədim, onlar deyir ki, biz baxmırıq. Dedi, o, sizin nəyiniz qalıb, nəyiniz qalmıb, yəni biz baxmırıq. Bizim baxdığımız odur ki, siz ucə mülkü şəxsiniz, bizə dedi. Dedi, bizim baxdığımız odur ki, nə bilim, əskər maxı ilə dalaşar, maxı, nə bilim, gizirlə. Hə, yəni, Tərtər rayon prokurorluğunda. Hə, yəni,
Bizə köməkli eləmədi onlar da. Qayıtdım gəldim, mən də dana varım. Qayıtdım gəldim. Nazirin də qaynar xəttinə nə qədər yazdım, heç kim cavab yazmadı. Zəng elədim, götürmədilər, telefonlarımızı açmadılar. Bir şey Bərdə korpusuna getdik. Şikayətimizi bildirməyə, orada da heç kim çıxmadı qarşımıza, nə bir dənə rütbəli adi leytenant belə çıxmadı bizim qabağımıza bir dənə. Aydın. Yəni bizim də arzumuz belə ürəyimizə qaldı, heç nəyimizi ala bilmədik, nə pulumuzu ala bildik. Bu Hüseynov Həmid də sonra buna da göstəriş verdim ki, get kimliyindən sərgiyədə ala bilərsən maaşını. Maaş da qalmışdı kartda. Bankdan ala bilərsən. Bu da getdi banka. Ekisin maaşınız alınırdı. Hüseynlə Həmidə. Bəs sən maaşın nə oldu? Yox, mənim kartımdaydı maaşım. Bunu kartı 5 milyonun içindəydi də, yəni qalmışdı bir şeydə. Xidmət elədiyi yerdə. Onu mənim istəyirdi. Hə, bunu da deyək ki, get polisdən sənə çıxartdır. Yəni polisə getməlisən, polis baxacaq ki, orada kamera var. Kim çıxardıb sənin pulunu kartdan, nə həminə. Bu da getdi, çıxartdı, polis azı da getdi. Bunun kartın çıxandı. Tam da bizə yeni təyin olunmuş deyirəm, bir zampayt vardı. Həsən, Həsənov. O çıxartmışdı. Bu da getdi zampaytə dedi ki, "Haranın zampaytə idi o?" Bu 2-ci tabor 6-cı bölüm 157. 2-ci tabor 6-cı bölüm zampaytə Həsənov Həmidin Həsənov ha. Hüseynli Həmidin yeni çıxartmışdı bu kartından pul çıxartmışdı. Hə. Gedib Həsənovun yanına. Bu da Həsənov çağırdırıb deyib ki, belə-belə də sən deyirsən tapa bilmirəm sənin heç bir şeyini. Mənim kartımız sən çıxardın. Şəkilini zad çıxarıblar. Mən gedəm şikayət eləməyə. O da deyib ki, gözdə gətir pul uzadım verib ki, mən balanın başına dönüm, qurban olum, o ki, şikayət eləməm məndən. Bu da beləcə nə dəymədi, şikayət eləmədi. Dedi, balam var, nə bilim, nəyim var, nəyim var o. Bu da şikayət eləmədi. Aydındır, aydındır. Başqa? Başqa sağ olun. Sizə də öz təşəkkürümüzü bildiririk, gəlib bizdən, belə bizlə danışırsınız, bizlə söhbət aparsınız. Borcumuz, bəli, bəli. Allah razı olsun. Bizim qeydimizə qalsanız, çox sağ olun. Allah kömək. Siz sağ olun, oldu, oldu, sağ olun, sağ olun.